Sizinlə iki maraqlı oyunumuz olacaq. Əslində hər proqram ərzində hər dəfə oyunlarımızı dəyişirik. Aha. Hər dəfə fərqli-fərqli. İndi bizim burada iki məşhur, belə deyək, dünyaca məşhur və yaxud öz ölkəmiz daxilində. Yox, adım tapa bilmədim. Adamlar var, məşhur adlar var. Və siz indi gözünüzü yumacaqsınız. Gözünüzü yumandan sonra mən o adlardan birini göstərəcəm hörmətli tamaşaçılara. Sonra siz gözünüzü açandan sonra başlayacaqsınız suallar verməyə. Cəmi 6 sual verəcəksiniz. 6 sual verib o adamın kimliyini tapacaqsınız. Biz isə yalnız... Amma siz nəsə bir göstəriş, yəni aktördür, yəni müəllidir. Amma biz sizə yalnız hə və yox deyərək cavab verir. Siz soruşacaqsınız, biz yalnız sizə hə və yaxud yox deyə biləcəyik. Ona görə suallarınızı... Yəni bu məşhur iş adamı da ola bilər, yoxsa ancaq sənin incəsənə... Onu oradakı suallarınızı da verəcəksiniz. Ona görə suallarınızı belə qurun ki, tapa biləsiniz. Məsələn, kişi xanım olmağını birinci öyrənin, işini öyrənin filan. Sağdır, yoxsa dünyasını dəyişib. İki sual da artıq desin. Yaxşı, 8 sual. Anara görə 2 sual da əlavə edirik. Gözünüzü yumur, gözünü yumur Kəmalə Qaramollayeva. Mən ilk adı hörmətli tamaşaçılar sizə göstərirəm. Gördünüz artıq, bildiniz kimdir. İndi isə Kəmalə gözünü açır və suallar verir. Və mafiya kimdir? Başladıq. Kimə verim sualı? Kim daha yaxşı bilir? Ümumi suallarınızı verin, biz cavablandıracaq. Birinci sual deyil işte. Bu insan Azərbaycanlıdır. Xeyr. Türkdür. Xeyr. Vay, burada yaxşı ilişdim. Amerikanlıdır. Hə. Aha. Hollywood ulduzudur. Hə. Aktördür. Bəli. Aktördür. Kişidir. Bəli. İki sualım qaldı, ay Allah, deyəm, hansı, Johnny Depp, neçə səhv eləmək, yəni? Atda 3 yaxşı, atlarda 3 səhv olar, biri getdi Johnny Depp, sonra 2 qaldı. 2 dənə sual verə bilərəm də. Aha. Bəli, artıq sual deyil, bizə cavabı verməlisiniz, yəni kimdir bu, hə ya yox? Amma 2 sualım qaldı, deyəm. Hə, deyək, sual da verə biləriz, problem yox. Ay Allah. Son zamanlar çəkilən filmlərdə çəkilib, yoxsa köhnə filmlərdə məsələn? Müasirdir də yəni. Yox, yox, o köhnədə də çəkilə bilər də, düzdür mü? Brad Pitt? Xeyr. İstiydi bir balıcı. Biri qaldı. Bir balıcı istiydi ucu. Yaxınsız, yaxınsız. Yaxın idi, hə? Baş hərfi L ilə başlamır. Yox, o da sualdır da. O da sualdır, L kim idi məsələn? Deməyəcəm də, amma o cavab... Yə, deyin də, artıq siz... Yə, cavab sayılmır da, amma... Limitinizi bitirdiniz, el kimi deyirdiniz. Leonardo DiCaprio deyirdim, amma... Yox, o da deyil, sonuncu olaraq bir ad deyin. Ay, onların dostudur. Dostu da, hə? Hədə, onlar hamısı dostlar. Ay, bu kimdir? O qədər aktör var ki, siz də... Ay Allah, çox məşhurdur. Mən bir dənə... Hansı filmdə çəkilir və çox məşhurdur? Mən bir dənə... Yox, yox, bir dəyək. Mən bir dənə... Patiskat. Elə kömək eləyəcəm ki, daha orada da fikirləşməlisiniz. Jerry. Jerry? Həmən deyirəm Jerry. Tommy Jerry. Belə bir mutfilm var. Tommy Jerry. Ay, sağ olun. Kim? Tom Jerry, Tom kim? Hörmətli tamaşaçılar. Görmürəm. Tom Cruise, Tom Cruise. O baxmadım, ha. Jerry pas verir. O elə Jerry idi də. Niyə ki, tapdım axı? Bəli, artıq limitinizdir. 11-ci.